Tanınmış aparıcı Zaur Kemal da son zamanlar övladlarını mediadan gizlətməyən məşhurlar sırasına daxil olub. Biqaz xəbər verir ki, tez-tez oğlanları ilə sosial şəbəkə hesabında fotolarını paylaşan aparıcı bu dəfə oğlunun tək fotosunu paylaşıb. O paylaşımına belə şərh verib. Oğul atasına belə oxşayar, maşallah. Foto izləyicilər tərəfindən çoxsaylı bəyənmə və şərhlər toplayıb. Sözü gedən şəkili təqdim edirik.